neçə sayfa olduğunu soruşur. Və bu dəfə verilən ədədləri yenə də 2-nin qüvvətinə gətirəcəm. Üstünə yerinə qoyuram. Sayfa sayı verilməyir. X qoydum. Sətir sayı verilir. Simvol sayı verilir. Və vururam. Baxıram ki, məsələdə ASCII və ya Unicode kod sisteminin adı çəkilmir. Əgər məsələdə heç bir kod sisteminin adı çəkilmirsə, ASCII-dən hesablayıram və simvol sayını 1 bayta vurmalıyam. Bərabərdir, həcmdə verilim 60 kilobaytdır. İndi, verilən ədədləri parçalamalıyam. Bayaqki nümunədə də 40 yazmışdım. 40-ı necə parçalaya bilərəm? 8 bu 5 kimi, yəni 2-nin kubunu 5-ə vurması kimi yazdım. 64-ü də yazdım, 206 və baytlandı ölçü vahidi. Bərabərdir, 60 kilobayt. Ancaq yenə baxıram ki, bərabərliyin sol və sağ tərəfində ölçü vahidləri eyni deyil. Bu tənliyi həll edə bilmək üçün həmin ölçü vahidlərini bərabərləşdirməliyəm. Sol tərəf enədi 5 olsun, 209 bayt və sağ tərəfi də bayta çevirməliyəm. Kilobaytı bayta qaldırmaq üçün 2 üstə 10-a vururam. 60 kilobayt olacaq, 60 vurulsun, 210 bayt. Və buradan da x-ı tapıram, 60 vurulsun, 210-u böləcəm, 5 vurulsun, 209-a. 12 və burada da 201 qalacaq və cavab olacaq 24. Deməli, kitabda neçə sayfa var imiş? Sayfa sayı 24-dür.